Salam, Azərbaycan ilində xəbərlər proqramı MUAN-B12.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Avropa Şurası Prezidentinin səfəri başa çapıb. Charles Michel Gürcüstanı tərk etdi. Tbilisi Beynəlxalq Hava Limanında Avropa Birliyi Şurasının Prezidenti ilə səfir Karl Hartzell və Xarici İşlər Naziri David Zalkalyani vidalaşdılar. Avropa Birliyi Şurasının sədri bugün ərzində Tbilisidə səfərdə idi. Dünən Prezident Sarayında Charles Michel'in səfərinə rəsmi nahar verildi. Ona iqtidar komandasının nümayəndələri və Charles Michel sənədini imzalayan müxalifət partiyaları iştirak etdilər. Tərəflər görüşdən sonra Nika Melia və Georg Ruruanın həbsdən azad edilməsinin mexanizmlərini daxil olmaqla Prezident Sarayında razılaşmanın həyata keçirilməsinin detallarını müzakirə etdikdən söylədilər. Hökumət və müxalifət arasında əldə olunan razılaşmanın tətbiqi gələn çərşənbə axşamı günü amnistiya layihəsinin qeydə alınacağı vaxt başlayacaq. Prezident tərəfindən Georg Ruruanın əf aktı eyni gündə həyata keçiriləcək. Pasxa üçün ölkədə əlavə məhdudiyyətlər qoyulub-qoyulmayacağı bugün bəlli olunacaq. Covid şurasının iclasında məhdudiyyətlər məsələsini müzakirə etmək planlaşdırılır. Səbəb epidemioloji vəziyyətin ağırlaşmasıdır. Koronavirus infeksiyasının gündəlik nisbəti onsuz da 6%-ə yaxınlaşır. Ölkədə virusun daxil yayılması fəal şəkildə başlayır və beləliklə xəstəxana sektoruna təzyiqi artırır. Koronavirusla bağlı bir araşdırma göstərdi ki, əhalinin 23,8% virusu bilmədən keçirdiyi təxmin edilir. 204.520 fərdə antizizm aşkar edildi. Təngiz Tersazenin dediyinə görə, bunu öyrənmək üçün xüsusi araşdırma aparılıb. Nəticədə Tbilisinin yetkin əhalisindəki immunitet qatının bu əhalinin təxminən 1/3-nin təşkil etdiyini düşünə bilərik. Bir gündə 30.241 test aparıldı. Nəticədə 1310 yeni hal təsdiqləndi. 632 vətəndaş sağaldı. 12 nəfər həlak oldu. Gürcüstan peyvənd statistikası belədir. Yalnız 31.911 vətəndaş aşılanıb. Dünən isə 892. Maliyyə Nazirliyinin İstintaq Xidmətinin əməkdaşları Gürcüstanın gömrük sərhədində küllü miqdarda malın keçirilməsinə dair qaydaları pozğunluğa görə Türkiyə vətəndaşına qarşı cinayət tədbirinə başladılar. İstintaq təqsirlənilən şəxsin malların Sarpi üzərindən Türkiyədən Tacikistana tranziti zamanı malları natamam deklarasiya etdiyini müəyyənləşdirildi. Faktla bağlı araşdırma aparılır. Cinayət 5 ildən 7 ilə dək həbs cəzasını nəzərdə tutur. Bu sizə 12.00 üçün çatdıracağım son xəbər idi. Sağ olun, salamat qalın.